Bugün qonağım gəlir. Qonağım uzun müddətdir Azərbaycanda yaşamadığı üçün ona milli xörəklərimizin şahı sayılan şah plov hazırlayacağım. Biraz fərqlilik olsun deyə düyünün bir hissəsini ağ balqabağın içində dəmləyəcəm. Balqabağın mülayim dadı və möhtəşəm qoxusu sayəsində içərisində dəm alan düyünün dadı da möhtəşəm olur. İlk öncə soğanı qovururuq. Soğan qovrulana qədər çayın yanında təqdim etmək üçün öncədən hazırlayıb buzluqda saxladığım turtalardan birini bişirirəm. Əncirli olanı seçdim. Soğan artıq hazırdır. Onu bir başqa qaba yığıb həmin yağda əti qovururam. Ət qovrulduktan sonra soğanı təkrar üzərinə əlavə edib, bunun üzərinə kişmiş, ərik qurusu, albuxarı qurusu, şabalıdı əlavə edib biraz qarışdırıb altını söndürür. Çox bişirməyə ehtiyac yoxdur, çünki düyünün içində də bişəcək. Amma qonağa əvvəlcədən təqdim edərlər, əlbəttə ki çay. Düyünü qaynamağa qoyub kiçik bir çay süfrəsi hazırladım. Çay süfrəsində çiçəkli dəsti seçsəm də dekorlarla payız bu havası gətirməyə çalışdım. Mən süfrəni hazırlayana qədər düyü də artıq qaynadı. Düyünü süzüb plovu dəmə qoymağa hazırlaşıram. Əvvəlcədən qeyd etdiyim kimi düyünün yarısını balqabağın içərisində, yarısını isə həmişəki üsulla qazanda dəmə qoyuram. Balqabağın içini videoda gördüyünüz kimi doldurduqdan sonra əvvəlcə üzərini yağlayıb, sonra yağlı kağıza, daha sonra isə falqaya büküb sobaya qoyuruq. Düyünün qalan hissəsini isə həmişəki qaydada qazanda hazırladım və hər ikisini dəmə qoydum. Demək olar ki, hər ikisini dəm almağına 1 saat 30 dəqiqə bəs edir. Düyü dəm alana qədər ortaqda olan tör töküntünü yığışdırdım, əynimi dəyişdim və artıq qonağımı qarşılamağa hazıram. Balqabaq yumuşaq idi və inanın qoxusu bütün evi bürümüşdü.